münaqişə bitib, mən artıq qeyd etdiyim kimi tikinti işləri başlayıb və indi isə biz post-münaqişə dövründəyik və biz Ermənistana bir sıra təklifləri irəli sürmüşük ki, gəlin sülh müqavilə üzərində işləməyə başlayaq, çünki biz müharibə haqqında danışmaq yox, sülh haqqında, gələcək haqqında danışmaq fikrindəyik. Əfsuslar olsun ki, bu təklif hələ ki cavabını almayıb, eyni zamanda biz təklif etdik ki, sərhədimizi demarkasiya və delimitasiya sına başlayaq, hər iki ölkənin ərazi bütövlüyü təmin edilsin, bu da yenə də beynəlxalq hüquq normalarına uyğundur, normal davranışa uyğundur. Və əfsuslar olsun ki, bu məsələdə hələ ki cavabını tapmayıb, Azərbaycan maksimal konstruktivlik göstərib, baxmayaraq ki, 30 ilə yaxın işğallı barbar hərəkətlər, dağıntılar olub və biz gələcəyə nəzər salmalıyıq. Biz öz gələcəyimizi təhlükəsiz, proqnozlaşdırılan və geniş miqyaslı əməkdaşlığa hazır olan bir gələcəyi təmin etməliyik. Ola bilsin ki, bizim təkliflər haqqında siz də işitmişsiniz. Mənə elə gəlir, hər bir şey Ermənistanın mövqeyindən asılı olacaqdır. Çünki bizim mövqeyimiz tamamilə aydındır. Mən bir daha qeyd edirəm ki, biz sülh danışıqlarına başlamağa hazırıq, sülh müqaviləsini imzalamağa hazırıq. Biz səhifəni çevirmək istəyirik və sərhədləri müəyyən edilmək fikrindəyik. Və görürsünüz ki, Ermənistandan cavab gəlmir və demək olar ki, bir ildir ki, onlar yenə də sükut saxlayırlar və mənə elə gəlir ki, onlar Azərbaycanın konstruktiv mövqeyinə müqavimət göstərə bilməyəcəklər.